Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Xural internet telekanalından 9 il azadlıqdan məhrum edilən rəhbəri Əvəz Zeynalının səhhətinə görə həbsinin azad edilməsilə bağlı müraciətə baxılıb. Xəbər verilir ki, Nizami rayon məhkəməsində hakim Nigar Qədirlinin sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Əvəz Zeynalı və müdafiəçisinin vəsatəti təmin edilib və Əvəz Zeynalın xəstəliyi səbəbindən cəzadan azad edilib. Əvəz Zeynalı prosesdə iştirak etməyib, həbsxanadan onlayn qoşulub. Xatırladaq ki, Əvəz Zeynalına da bir müddət əvvəl xərçəng xəstəliyi aşkar olunub. O, ötən ilin fevral ayında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 9 il müddəti azadlıqdan məhrum edilib.